İnfo xəbər kanalından hər kəsi salamlayırıq. Bu cür xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Ermənistan sərhədinə qədər dəmir yolu xətti 2023-cü ilin sonuna dək hazır olmalıdır. Bunu Prezident İlham Əliyev Brüsseldə işgüzar səfərdə olarkən dekabrın 15-də İtaliyanın Il Sole 24.org qəzetinə müsahibəsində deyib dövlət başçısı bildirib. Dünən Ermənistan tərəfindən dərhal həyata keçiriləcək fəaliyyətə dair mühüm qərarlar qəbul edildi ki, dəmir yolu layihəsinin praktiki reallaşdırılmasına start verilsin. Bizə gəldikdə artıq işlərə başlamışıq və azad edilmiş ərazilərdən Ermənistan sərhədinə qədər dəmir yolu xətti 2023-cü ilin sonuna dək hazır olmalıdır. Biz əlbəttə ümid edirik ki, bu vaxta qədər Ermənistan özünün ev tapşırığını yerinə yetirəcək. Əlbəttə biz digər məsələlərdə toxunduq. Minaların təmizlənməsi məsələsi tərəfimizdən qaldırıldı və Prezident Mişel Azərbaycana bu vəziyyətin öhdəsindən gəlməkdə yardımcı olmaq arzusunu ifadə etdi. Çünki müharibə bitdikdən sonra 200 nəfərə yaxın insan minalar səbəbindən həlak olub və ağır yaralanıb. Biz həmçinin humanitar və bir çox digər məsələləri müzakirə etdiyi hesab edirəm ki, olduqca məhsuldar müzakirələr aparıldı, mən çox məmnunam. Ermənistan mediası Telegram kanallarına istinadla iki Azərbaycanlı əsgərin əsir düşdüyü haqda məlumat yayıb. Telegram kanallarında Azərbaycan əsgərinin formasında olduğu görünən əli skoçla bağlanmış iki əsgərin maşında fotosu da paylaşılıb, onların İrəvana aparıldığı iddia edilib. Ədalətli Ermənistan partiyasının lideri Nurayr Nurikyan da iki Azərbaycanlı əsgərin əsir götürüldüyünü bildirib. Onun sözünə görə hadisə 18 dekabrda Cermux istiqamətində olub, əsir götürülənlərdən birinin kapitan rütbəsi daşıdığı iddia edilib. Ermənistan Müdafiə Nazirliyi hadisəni şərh etməyib, xatırladaq ki, Azərbaycan bugün 16 noyabrda əsir götürülən daha 10 erməni əsgəri geri qaytarıb. Bunun qarşılığında dünən əsir götürüldüyü iddia edilən iki Azərbaycanlı hərbiçinin geri verilib-verilmədiyi bilinmir. Azərbaycan Müdafiə Nazirliyi hadisə ilə bağlı heç bir rəsmi açıqlama yaymayıb. Azərbaycan Respublikası Xarici İşlər Naziri Ceyhun Bayramov İslam Əməkdaşlıq Təşkilatı Xarici İşlər Nazirləri Şurasının Əfqanıstandakı humanitar vəziyyətlə bağlı keçirilən növbədən kənar iclasında çıxış edib. İclasın çağırılması təşəbbüsünə görə İYƏD sədri Səudiyyə Ərəbistan Krallığına və tədbirə ev sahibliyi etdiyinə görə Pakistan tərəfinə təşəkkür ifadə edib. Çıxışında aşağıdakı əsas məqamları da səsləndirib. Təşkilatın təsisçi dövlətlərindən biri olan Əfqanıstanda vəziyyətin gərginləşməsi regional və qlobal səviyyədə ciddi problemlər yaradır və ümumi narahatlıq mənbəyidir. Əfqanıstandakı böhranın dəhşətli humanitar nəticələri yüz minlərlə günahsız insanın həyatını təhlükə altına qoyduğu üçün bütün beynəlxalq ictimaiyyətin təcili tədbirlər görməsini tələb edir. İslam Həmrəliyinin Nəcib prinsip əsasında qurulan İYƏD-in bu çətin zamanda Əfqan bacı və qardaşlarımızın yanında olmaq məsuliyyəti var. Humanitar yardım sahəsində son illərdə toplanmış mühüm təcrübə və yaradılmış mexanizmlər və təsisatlar sahəsində İYƏD Əfqanıstandakı humanitar vəziyyətin həllində aparıcı rol oynamaq üçün yaxşı mövqeyə malikdir. Təşkilatın məsul üzvü kimi Azərbaycan İYƏD-in bu istiqamətdə səylərini dəstəkləməyə hazırdır. Türkiyə və Ermənistan arasında münasibətlərin normallaşdırılması üçün dövlət səviyyəsində addımlar atılır. Bəs yaxın müddətdə iki ölkə arasında sərhədlər açıla bilərmi? Türkiyənin ehtiyatda olan ordu generalı Erdoğan Qarakuş Modernaz açıqlamasında bildirib ki, hazırda iki ölkə arasında vəziyyət önəmli bir vəziyyətə gəlib. Sərhədlərin açılması prosesi yaxın müddətə baş verə bilər. Məncə, çox uzaq deyil, hətta çox yaxında. Çünki bu məsələdə demək olar hər şey hazırda. Xüsusi nümayəndə təyin olunub, bəlkə yaxın müddətdə bu səfirliklərə çevrilə bilər. Açılmasının heç bir mənfi cəhəti yoxdur, çünki quru və hava yolları hazır vəziyyətdədir. İndi alınan qərarların hamısı iki ölkənin xeyrinə olacaq. Türkiyənin qazancı burada daha çoxdur, çünki Azərbaycan ilə quru sərhəd yolu əldə edəcək. Digər bir yandan Türkiyəni narahat edən bir vəziyyət də var. Türkiyə Amerikanı F-35 ala bilmədiyi üçün F-16 almaq istəyir. Onların senatorluğunda erməni lobbisi ilə qarşı-qarşıya gəlməmək üçün bu addım atır. Sərhədlər açılandan sonra Ermənistanın vəziyyəti də yaxşılaşacaq. Rəsmi olaraq bilinən 150 min erməni Türkiyədə çalışır. Eyni zamanda daha çox insanın çalışması üçün işlər də asan olacaq. Onların vasitəsilə də Türkiyə daha yüksək yerdə olacaq. İqtisadi sahədə irəliləyiş olarsa, insanlar arasında da münaqişə normallaşacaq. Bizim ordumuz Azərbaycan torpaqlarını almaq idi. Bunu həll etdik.
Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin təşəbbüsü ilə 14 dekabr 2021-ci il tarixində Brüsseldə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Ermənistan Respublikasının baş naziri Nikol Paşinyan üçtərəfli görüşünün habelə Azərbaycan Respublikası prezidenti ilə Avropa İttifaqı Şurasının prezidenti arasında keçirilmiş iki tərəfli görüşün nəticəsi olaraq humanizm prinsiplərinə sadiqliyinin təzahürü kimi Azərbaycan 19 dekabr 2021-ci ildə 10 nəfər Erməni əsirli hərbi qulluqçunu Avropa İttifaqının vasitəçiliyi ilə Ermənistan tərəfinə təhvil verib. Maraqlı məqam isə erməni əsirləri İrəvana aparan şəxslə bağlıdır. Hər dəfə erməni əsirləri İrəvana aparan Rusiyalı general Rüstəm Muradov bu dəfəki missiyada iştirak etməyib. Hərbi ekspert Ədalət Verdiyev erməni əsirlərin İrəvana kim tərəfindən aparıldığını Alpaz saytın açıqlayıb. Hərbi ekspert bildirib ki, bu dəfəki hərbi əsirləri Avropa İttifaqının nümayəndəsi aparıb. Artıq görünən odur ki, Rüstəm Muradovu Avropa İttifaqından Tovio Klara əvəz edib. Çünki bu dəfə əsirlərin İrəvana çatdırılması missiyası Tovio Klara həval edilib. Əsirlərin də vəziyyəti çox yaxşıdır deyə hərbi ekspert bildirib. Görünən odur ki, artıq Rusiya bu missiyadan kənardadır. Qeyd edək ki, bugünə qədər əsirlərin dəyişdirilməsi missiyasına Rusiya vasitəçilik edirdi. Məlum olduğu kimi Şuşa şəhərinin yaxınlığında erməni tankının abidəsi var. Həmin tank Şuşa işğal olunan gün şəhərə girən ilk texnika olduğu üçün ermənilər onu abidələşdiriblər. Vətən müharibəsi zamanı Şuşa şəhəri işğaldan azad edilsə də tankın yerləşdiyi ərazi ermənilərdə qalmışdı. Onun üzərində isə Qarabağdakı separatçıların əski parçasının şəkli əks olunmuşdu. Dünən Azərbaycan hərbiçiləri nümayişkarənə şəkildə həmin tankın yanına gedərək, onun üzərində əks olunmuş əski parçasının şəklini siliblər və xəbərdarlıq ediblər ki, bir daha belə hal yaşanmasın. Ermənistan parlamentinin üzvü Tigran Abramyan bu barədə deyib ki, hadisənin Azərbaycan hərbiçiləri tərəfindən törədilməsi şübhəsizdir. Onun sözlərinə görə bu hadisə baş verən zaman orada olan ermənilərin reaksiya verməməsinə təəccüb edir. Aydın məsələdir ki, bu işi Azərbaycan hərbiçiləri görüblər. Onların yerləşdiyi postla tank arasında məsafə heç də çox deyil. Sadəcə, mənə maraqlıdır ki, bu addımı atarkən orada olan erməni əsgərlər niyə reaksiya verməyiblər. Ermənistanda parlament və qeyri-parlament müxalifəti başnazir Nikol Paşinyanın son danışıqlarda Arazdəyən, Culfa, Ordubad, Meğri, Horadiz dəmir yolunun tikintisi barədə razılığın əldə olunması barədə bəyanatına bir mənalı qarşılamayıb. Xatırladaq ki, dəmir yolu sektorunun işə salınması ilə Ermənistan Azərbaycan ərazisindən İrana və Rusiyaya, Azərbaycan isə Ermənistan ərazisi ilə Naxçıvana çıxış əldə edə bilər. Alpaz Azadlıq Radiosunun erməni xidmətinə istinadən xəbər verir ki, Şərəfin fraksiyasından deputat Tigran Abramyanın fikrincə, Ermənistan hakimiyyəti dəmir yolunun işə salınmasını ümumi prosesdən qoparmaqla bunu Ermənistanın nailiyyəti kimi təqdim etməyə çalışır. Halbuki bu prosesdə çox sayda təhlükələr var. Azərbaycanı bu proses ilk növbədə dəhliz kontekstində maraqlandırır. Əgər bu dəhliz olsa, onun başqa komponentləri lap Ermənistana sərfəli olsa belə sıfırlanacaq. Müxalifətçi deputat hesab edir ki, ümumiyyətlə kommunikasiyaların açılması müharibədən ziyan çəkmiş və hələ bərpa olunmamış Ermənistan üçün təhlükəlidir. Ermənistanın daxili və xarici təhlükəsizliyinə cavabdeh olanlar prosesdən əvvəl və sonra mümkün böhranlı vəziyyətlərdə mümkün ədələri dəf etmək iqtidarında deyirlər. Ermənistan elə bir prosesə daxil olub ki, onu idarə etmək imkanı, təhlükəsizlik komponenti yoxdur. Belə bir vəziyyətdə Ermənistan hakimiyyətinin yeganə məqsədi onun müstəsna olaraq iqtisadi maraqlar baxımından təmsil etməkdir. Onu da yada salaq ki, Nikol Paşinyan və İlham Əliyev arasında Brüsseldə keçirilən danışıqlardan sonra isə Avropa İttifaqı Şurasının rəhbəri Şarl Mişel deyib ki, dəmir yolu sahəsində razılaşma var və bu yol beynəlxalq aləmdə qəbul olunmuş sərhəd və gömrük qaydaları ilə həm də ölkələrin suverenliyi və yurisdiksiyası arasında işləyəcək.